Utopiya, təbiətdən gələn hisslər. Bir aşıq gəlib, bir yazığım, anası ölmüşüm, başına nələr gəlib. Gəl, zəhmət olmasa, əyləşin. Fonoqraması gedir hələ kişinin. Xoş gəlmişsin, Əli dayı. Gəlin, əyləşin. Görək bu kişinin başına nələr gəlib. Demək, ifasını səsləndirir ki, yanır mikrofon, mərat olmayın. Əvvəlcə sınavımızı sələbləyirəm. Sizdən kömək istəməyə gəlmişəm. Nədir sizin probleminiz? Problem olsun, gözəl sənətkar idim, saz ifa edim, ifa edim, yaxşı da imkanım var idi, özümə görə dolanırdım. Yaxşı imkanınız, evliniz, filan, maşınınız. Hər şeyim var idi, bir saniyədə hər şey. Bu kişidir, bax, bu kişidir. Nə oldu sonra? Elə bu tuayət ələsirdim. Nə oldu? Tuayət ələsirdim, tuayət. Tuayət ələsirdiniz, aha. Elə bir dənə tuayədən çıxıb, o biri tuayət gedirdim də. Aha. Tuayət satdırmaq üçün maşını azıb bəş sürdüm. O da bez kamerdi. Tökürəlim, yoxşuyam, sözüydü. La toqa düşüb, nə olursa indi diskidə əyirlik yaranıb, maşın oynadı. Hə. Oynadı, getdi ora, bura. Girdi, difara dayandı, mən də o zaman önce koma olmuşam. 24 gün koma yatmışam. Mən 24 gün hə, komada yatmışam. Hə, heç nədə xəbərim olmadı. Bu oyunum da qırılmışdı, kolumda. Buradan bura milli distansı, balisədə yatmışam. Buradan bura milli, o yedinə şurubdur. Şimdi 4-cü ildir ki, saz əlimə dəymir. Neçə ildə dəymir? 4-cü ildir də, 4-cü. Sazın durur, yoxsa kiməsə çatdı, saxmışsan? Həmi, rəyəm ağrı baxanda, həm də biraz imkansızlıq. Gördüm səsini seçirəm. İmkansızdan sazını da satdım. Hə, nə qarım. Bir yoldaşın da səni qoyub geçib gedib. Yox, o səhv özümün oldu. Biraz travma almışdım. Yəni Allaha görə danışasanda gələ. O mənim çox qulluğum oldu. Allah görür göydən. Necə? Çox qulluğum oldu. Əziyyət. Mən balisənin sonra çox əziyyət. Sən onun qədrini bilmədin. Mən bilmədim. Neynədin ki? Biraz əsəbidim, biraz incitdim, tancıqdım. O da atası da biraz üzr istəyirəm. Hanı qadın hardadır? Deyir, biz olurlar, elə bir onlar o binada olur, biz bu binada. Ərə gedib? Yo, yo. Uşaq var? Bəli, iki dənə balam var, gözəl. Cəhd eləmişsən barışmağa? Çox. Yox deyir. Allah bilir, nə oyun çıxartmışsan? Yo, oyunda da çox pis oyun çıxartmamışam. Mən Allah aşkına. Bəs sən yoldaşın, deyirsən, mənə baxırdı, yataqda olanda əziyyətimi çəkirdi. Eliz mənim, nə oldu birdən-birə? Tram almışdım, biraz da oldu da. Oldu. Nə oldu da, neyinə dön? Əsəbləşirdim, nə bilim, acılırdın onu. Acılırdım, hə. İndi əsəblərinin yerinə gəlir. Bəli. İndi çox, tək yaşayırsan. Həkim, tam tək, il yarımdır. Həkim, tək qalırsan. İl yarımdır, mən tam tək yaşayırım. Bir il çayda almaq istəyirmişəm. Mən musiqi məktəbinin təsərrüfatçısı müdürü işləyirəm 12 ildir. Dəhşət kasıbdır, yazıq.